19-cu sual. 9 üstü x çıxılsın 3 üstü x üstəgəl 1 bərabərdir -2 tənliyinin həlləri cəmini tapın deyir. Əvvəlcə tənliyi köçürək. 9 üstü x çıxılsın 3 üstü x üstəgəl 1 bərabərdir -2. 9-u 3 üstü 2 olaraq yazsaq, çıxılsın 3 üstü x toplayaq 1 bərabərdir -2. İndi isə 3 üstü deməli qüvvətlər bir-birinə vurulur. 2 vurulsun x, 2x çıxılsın 3 üstü x toplayaq 1 bərabərdir -2. İndi isə bu 3 üstü 2x-i belə yazacağıq. 3 üstü x mötərizəni, deməli bunu mötərizəyə alırıq və kənardan üstü 2 yazıram. İndi x dəfə 2 yenə bizə 2x verəcək deyə bunu belə yaza bilərik. Çıxılsın 3 üstü x toplayaq 1 isə 3 dəfə 3 üstü x olaraq yazmaq olar. -2-ni keçirək sağ tərəfə olacaq. Üstəgəl 2 bərabərdir 0. İndi isə fikir verin. 3 üstü 2 və 3 üstü 2 var burada. Bunu biz işarələyəcəyik. 3 üstü x deyək ki, misal üçün t-yə bərabərdir. İndi isə burada 3 üstü x-in yerinə t yazmağımız lazımdır. T üstü 2 çıxılsın 3 dəfə t üstəgəl 2 bərabərdir 0. Əldə etdik kvadrat tənlik. İndi isə bu kvadrat tənliyi Viye teoremindən istifadə edərək həll edək. Deməli, t1 bərabərdir, t2 bərabərdir. Bu köklərin deməli hasili 2 olması lazımdır, cəmi isə 3 olması lazımdır. Bunlar 1 və 2 ədədləridir bu şərtə cavab verən. Yəni 1 dəfə 2 2 olur, 1 üstəgəl 2 isə 3-ə bərabərdir. Ona görə də indi biz burada t-nin yerinə birinci 1 yazacağıq, sonra isə 2 yazacağıq və tənlikləri həll etməyimiz lazımdır. Deməli, əvvəlcə 3 üstü x bərabərdir. T-nin yerinə yazırıq 1 və 3 üstü x bərabərdir. T-nin yerinə yazırıq 2. Həll edək. 3 üstü x 1-ə bərabərdirsə, deməli x 0 olması lazımdır. Çünki 3 üstü 0 1-ə bərabərdir sadəcə. Ancaq ikincidə isə x bərabərdir loqaritma deməli 3 əsasından 2. Bunların cəmini soruşduğu üçün toplamaq lazımdır. 0 üstəgəl loqaritma 3 əsasından 2 bərabərdir elə özünə. Loqaritma 3 əsasından 2-yə. Deməli, doğru cavab Q bəndidir. 20-ci sual. Düzbucaqlı üçbucağın bir iti bucağı 60 dərəcədir. Kiçik katetin uzunluğu isə 5 santimetrdir. Çəkək gəlin əvvəlcə bu düzbucaqlı üçbucağı. Bu bizim biraz əyri oldu, amma nəysə düzbucağımız olsun. İti bucaqlardan biri 60 dərəcədir. Tutaq ki, bizim hansı olsun? Bu bucaq olsun 60 dərəcə. Onda deməli, əgər o 60 dərəcədirsə, deməli bu birisi iti bucaq 30 dərəcə olması lazımdır. Kiçik katetin uzunluğu 5 santimetrdir. Biz bilirik ki, üçbucaqda kiçik bucağın qarşısında olan tərəf kiçik tərəf olur. Ona görə də 30 dərəcənin qarşısındakı olan tərəf kiçik katet hesab olunur. Bu isə 5 santimetrə bərabərdir. Bu üçbucağın xaricinə çəkilmiş çevrənin radiusu nəyə bərabərdir? Çevrəni də çəkək. Biraz düzəliş verək buna. İndi bu məsələni həll etmək üçün bir faktı nəzərə yetirməyimiz lazımdır. Fakt odur ki, üçbucağın xaricinə çəkilmiş çevrənin diametri bu çəkilmiş, yəni üçbucaq konkret olaraq düzbucaqlı üçbucaqda gedir söhbət. Düzbucaqlı üçbucağın xaricinə çəkilmiş çevrənin diametri bu üçbucağın hipotenuzuna bərabərdir. Yəni bunlar eyni üst-üstə düşürlər. Ona görə də düzbucaqlı üçbucağın hipotenuzunu tapsaq, çevrənin diametrini tapmış oluruq. Diametri tapdıqdan sonra isə radius tapmaq üçün sadəcə diametrin uzunluğunu 2-yə bölməmiz lazımdır. İndi isə gəlin bu üçbucağın
düzbucaqlı üçbucağın hipotenuzunu tapaq. Biz bilirik ki, düzbucaqlı üçbucaqda 30 dərəcəli bucağın qarşı tərəfi, qarşı kateti hipotenuzun yarısına bərabərdir. 30 dərəcəli bucağın qarşı tərəfində olan katet 5 sm olduğu üçün deməli hipotenuz 10 sm olacaq. Yəni 2 dəfə 5 10 sm olacaq. Əgər diametr 10 sm-dirsə, o halda radius 10 bölünsün 2, yəni 5 sm-ə bərabərdir. Doğru cavab Q bəndi olacaq. 21-ci sual. A və B vektorları verilmişdir. Koordinatları gördüyünüz kimi -1, 2 və 2x-dir müvafiq olaraq. A və B vektorlarının ortoqonal olduğu x-in bütün qiymətlər çoxluğunu tapın deyir. Əvvəlcə gəlin ortoqonal vektorlar nə deyilir, ona bir yadımıza salaq. 2A və B vektoru ortoqonal olması o deməkdir ki, onların arasındakı bucaq 90 dərəcədir və skalar hasili, bu iki vektorun skalar hasili, yəni tutaq ki, A-nın koordinatları x və y, x1 deyək, gəl buna. Deməli, x1 və y1-dir. B vektorunun koordinatları isə x2 və y2-dir, tutaq ki. O halda bu iki vektorun skalar hasili, yəni A vurulsun B bərabərdir. x1 vurulsun x2 üstəgəl y1 vurulsun y2 deməkdir. Yəni 2A və B vektoru ortoqonal ancaq və ancaq o vaxt olur ki, onların skalar hasili sıfıra bərabərdir. İndi isə bizim vektorumuza baxaq. Bizim vektorlarımız A vektorunun deməli koordinatı -1 və 2-dir. B vektorunun koordinatları isə 2 və x-dir. İndi bu iki vektorun ortoqonal olması üçün dediyimiz kimi onların skalar hasili sıfıra bərabər olması lazımdır. Yəni -1 vurulsun 2 üstəgəl 2 vurulsun x bərabərdir 0. -1 vurulsun 2 -2 edir. Üstəgəl 2x bərabərdir 0. Buradan 2x bərabərdir 2-yə, x bərabərdir 1-ə. Deməli, x 1 olduğu halda, x 1 olduğu təqdirdə bu iki vektorun, A və B vektorun skalar hasili 0 olur və deməli, bu iki vektor ortoqonal olur. Ona görə də doğru cavab sadəcə deməli 1-dən ibarət olan çoxluqdur. Bu isə B bəndidir.